Buradan yazırsınız. İkili say sistemi. İkili say sistemi nədir? İkili say sistemi kompüterin istifadə elədiyi say sistemidir. Və yaxud deyə bilərsiniz ki, ekran prosesorun istifadə elədiyi say sistemidir. Hansı simvolları var? İki dənə simvolu var. 0 və 1. Bu say sistemində iki simvol var. 0 və 1. Yazırıq, davam edirik. Bu say sistemində nə yazılır? Say sisteminin əsası bərabər. Say sisteminin əsası bərabərdir. Mən bərabərin arxasını yazmayacağam, siz yazarsınız. Say sisteminin əsası bərabərdir. Say sistemini təşkil edən simvolların sayı. Say sistemini təşkil edən simvolların sayı. Yazdınız. Say sistemini təşkil edən simvolların sayı. O da bərabərdir. O da bərabərdir. İndi burada neçə dənə simvol var? 2 dənə. Deməli bunun əsası 2-dir. Niyə onu yazdı? Sual verə bilər ki, ikili say sisteminin əsası nədir? 2. Yox, o simvol var. 2. Ümumiyyətcə bir də soruşa bilər ki, say sisteminin əsası nə deməkdir? Say sistemini təşkil edən simvolların sayı deməkdir. Neçə dənədirsə, o qədər də onun əsasıdır. Aydındır. Burada bir simvol, bir bit yer. Bir simvol, bir bit yer. Məsələn, 1, 0, 0, 1, əyarında 2. Əyarında, yəni indeksində yazılmış qiymət, rəqəm, onun hansı say sisteminə aid olduğunu bildirir. Yəni, burada 2 yazmışıqsa, bu ədəd ikili say sistemindədir. Yaxşı? Yəni, bu sizin bildiyiniz 1001 deyil. Buna biz necə müraciət edirik? 1, 0, 0, 1 kimi. Çünki 1001 deyil də bu. İndi soruşa bilər ki, bu nə qədər yer tutur? Sən bilirsən ki, bir dənəsi 1 bitdir. 4 dənəsi 4 bitdir. Aydındır. 1 dənəsi 1 bitdir. 4 dənəsi 4 bitdir. Hansı say sistemində olduğu? Aydındır bırak. Bu bir primitiv sual. Bu bir primitiv sual. Sonra nədir? Söhbət hələ kiçilikdən gedir. Aşağıdakı ədədlərdən hansı cütdür və yaxud hansı təkdir? Buna xüsusi bir şey yazmağa gərək yoxdur. Yəni, əvvəldən nəyə bilirsiniz ki, olur. Yəni, əgər ədəd birlə qutarırsa, bu təkdir, sıfırla qutara bilər, cütdür. Yəni, də qalar, birlə qutarırsa, təkdir, yəni bu tək ədəd qalacaq. Sıfırla qutarırsa, cütdür. Bir də nə deyir? Bir başqa sual formasıdır. İkilikdə bəli, ancaq 0 və 1. Başqa nə sual forması var? Deyir ki, aşağıdakı yazılışlardan hansı doğru deyil? Və yaxud doğrudur. Doğru deyil. Məsələn, belə bir şey yazın. 1, 0, 0, 1, 1, məsələn, 2, 1, 0, bir də ayağına 2 yazır. Bu yazılış doğru deyil. Niyə? Ümumiyyətcə, kontrol eləməyin qaydası nədir? Baxırsan indeksinə, indeksində 2 yazın. Yadına salırsan ki, bu sistemdə hansı simvollar var? 0 və 1. O zaman burada 2-nin nə işi var? Bu yazılış doğru deyil. Yaxşı? Onda bunu yazmışam, məsələn, bura belə bir şey yazalım. 1, 0, 0, 0, əyalında 10. Bu, doğrudur mu? Doğru deyil. Deyil, dedilər. Doğrudur, 1, 0, 0, 0. Tək-tək baxır. Necə yoxdur yazsan? Mən kontrol eləməyin qaydasını göstərdim. Bura baxırsan əyalına, bu 10 olur. Deməli, bu 10-luq say sistemindədir. Onlu say sistemində hansı simvollar var? 0-dan 9-a. Baxırsan dənə-dənə 0, 0, 0, bir də 1. Hamısı var da orada. Demək bu doğrudur. Niyə doğru olmasın? Sən ona belə baxırsan deyə, bircə baxırsan deyə. Sən ilə gəl ki, doğru deyil. Amma doğrudur. Belə də yanlışdır. Yəni, onluqda 1000 ədədi. Yəni, nəyə səhvdir ki, 1000-dir də. Aydındır.
Sile ya. Sile. Ne yazdım? Onluk sayı sisteminde verilmiş ədədin ikili sayı sisteminə keçirilməsi. İki imtahanda da ən çox istifadə olan forması budur. İmtahanda ən çox istifadə olan forması budur. Tutaq ki, belə bir şey yazır. Qısa deyəcəm, yəni yazdığım cümləni siz söz kimi yazın. Mən əgər yazıram, elə yazın. Aşağıdakı ədədlərdən hansı 37 ədədinin ikili sayı sistemindəki yazılışıdır? Aşağıdakı ədədlərdən hansı 37 ədədinin ikili sayı sistemindəki yazılışıdır? Ümumiyyətcə, indi yazacağımız birinci qayda, əsas qayda hesab olunur ki, biz onluqdan ikiliyə yox, 16-lığa keçəndə də bundan istifadə edəcəyik, birinci yazdığımız əsas qaydadan. 8-lik çıxıb qəbulda, 8-liyə də keçəsi olsaydı, eyni şey edəcək. Qayda nədən ibarətdir? Bizə deyir ki, əvvəlcə lövbəyə baxın, sonra yazarsın. Bizə deyir ki, bu ədəd onluqdadır. İndi bunu ikiliyə keçsin. Ümumiyyətlə, onluqdan başqa sistemə keçmənin yolu nədir? Keçmək istədiyin sistemin, yəni say sisteminin əsasına bölməlisən verilmiş ədəd. Bunun əsası neçədir? 2. Gördün mü ki? Burada bir qismət alınacaq, birdən əsə qalıq. O qalığı işarələyəsən, çünki bizə qalıq lazımdır. Daha sonra neyəsən? Baxasan qismətə. Əgər qismət əsasa bölünürsə, əsasa bölünürsə, prosesi davam elətdirəsiniz. Düz bölünməyənə qədər. İndi bu dediyim cümləni yazın. Bölürəm ikiyə. Burada da birbaşa fikirləşin. Buradan vergül atın, bir dəfə düşür filan. O sizin səhv eləməyinizə gətirirsə. Birbaşa, 37-nin içində neçə dənə iki var? 18 dənə. Vurduq bura. Neçə elədir? Bir. Qal. Düzdür. Baxıram qismətə. Bu qismət bölünür ikiyə. Bölünür. Proses davam olunmalıdır. 2-yə böldüm. 9. Nə alınır burada? 0. Dalga işarələdi. 9. Bölünür. Bölünür. Davam edirsin. Bölünməyənə qədər aparasın. Neçə düşür? 4. 1. 4. Bölünür də. 2-yə. 2. 4. 0. 2-yə bölsən 2-yə. 1. Qalıq 0. İndi bu 1 daha bölüm. Burada dayanırsan, burada dayanırsan, sonuncu qisməti də götürürsən, sonuncu da qisməti işarə edirsən. Yəni, o bizə lazımdır. Və həmin qismət tərəfdən yuxarıya bu qalıqları yazın. Nə alındı? Buradan belə də. 1, 0, 0, bəli, aşağıdan yuxarı deyə bilərsiniz. 1, 0, 0, 1, 0, 1, 2-likdə. Oldu. Sadədir də, yalnız düzgün bölmək lazımdır. Aydındır. Bu əsas qaydadır. Yəni deyirəm, 16-lıqda da istifadə edəcəyik. Amma ikili say sistemi sadə olduğu üçün, yəni sıfırlardan və birlərdən ibarət olduğuna görə müəyyən başqa metodlar da var. Həmin bu işi görür. Sadəcə görsəl olaraq başqa üçün. İndi onları yazacağam. Niyə yazacağam? Çünki bəziləri var, bunu bəyənir. Bəzilər var, bir başqa formasını bəyənir. Ona görə ayrıdır. Yazıram. Onu da buradan yazıram. İkinci forma da necə keçirdirlər? Yazıram bura. 37. Buradan bir dənə belə xətt çəkirik. Elə bilək ki, qruplara ayırmaq. 37-ni bölürük 2-yə. Neçə edir? 18. Aşağıdan yazıram. Qalığının da sağ tərəfdən. Neçə qalıq qaldı? Bir qalıq da. 18-i böldüm 2-yə. 9. Qalıq neçə elədi? 0. 9-u böldüm 2-yə. 4. Qalıq neçə elədi? 1. 4-ü böldüm 2-yə. 2. Qalıq neçə elədi? 0. 2-ni böldüm 2-yə. 1. Qalıq neçə elədi? 0. Axırıncı qisməti də götürürsən, bu sənə lazımdır. Üzü yuxarıya yazırsın. Eyni cavabı alındı mı? Alın.
Ama ne diyeyim yani hüküm değil bununla yazın. İstiyorsan bununla yazın. Fark etmez. Fark etmez yani. Bana fark etmez. Size fark edilir. Bu yakışıdır yoksa bu. Bu da bir metod. Növbəti metod. Onda bak yukarıda yazsın. Buna ben özümden atıyorum. Şu an Ərəb metodu. Niye Ərəb metodu? Çünkü sağdan sola yazılır. Ona göre de lövhənin sağından yazıcın. Siz de gerek dertlerin sağından yazarsınız. Nedir? 18. Nedir bu? Bölürüm 2'ye. Neçə edir? 18. 2'ye. Burada tam hisseleri götürsən. Qalıq filan aktarmışsın. 2'ye böldün 9. 2'ye böldün 4. 2'ye böldün 2. 2'ye böldün 1. Hamısını enisine böldün. 2'ye böyle böyle getdim. Ərəblər kimi sağdan sola. Ama nəticəni oxuyanda düz oxuyasınız. Soldan sağa. Yani bana nəticəni belə oxuyasınız. Nəticəni belə oxuyasınız. Nəticə necə çıxır? Burada gördüyün ədədlərdən hansı təkdirsə altına 1 yazırsan, hansı cüddürsə 0 yazırsan. Hər üçün də eyni zaman. Hansı təkdirsə 1 yazırsan altdan, hansı cüddürsə 0. Ama yenə də deyirəm, nəticəni oxuyanda belə oxuyursan. Belə oxusan səhv. Ərəblər kimi oxumursan, Ərəblər kimi bölürsən, oxuyanda normal oxuyursan. Yəni soldan sağa. Yazdırız. İndi sonuncu metod. Bunlardan sizin hər hansı birini işlədə bilərsiniz. Amma sonuncunu mütləq bilməlisiniz. Niyə? Mənə böyük ədəd verəndə, böyük ədəd verəndə, mən böləndə, yəni bunu bölə-bölə geçsəm, böyük ədədir. Kifayət qədər böyük vaxtım gelir. Düzdürmü? Onun qarşısını almaq üçün sonuncu metod idealdır. Amma o demək deyil ki, ancaq böyük ədədlərə tətbiq edə bilərsin. Kiçiklərdə də yarayır. İndi gəlin ona baxa. Bax, onu silir hələ. Elə 37-nin üstündə yoxlayan. Sonra da bir dənə böyük ədəd götürəcəm, orada götürəcəm. Metod nədən ibarət? Metod ondan ibarətdir ki, keçirmək istədiyim onluq ədədi 2-nin qüvvətlərinin zəmi şəklində yazmalıyam. Amma bir dənə şərti var. Şərt nədir? Şərt odur ki, bir qüvvətdən yalnız bir dəfə istifadə edə bilərsiniz. Daha məsələn, gəlin bu şərti bir dəfə çeynəyək. Mən bunu belə yaza bilərim. 2 üstü 4, üstə gəl 2 üstü 4, yəni 16 üstə gəl 16, neçə ilə? 32. Üstə gəl 4, üstə gəl 1. Yaza bilirəm, amma o dediyim şərti çeynəyirəm də. Bir qüvvətdən 2 dəfə istifadə edəmişəm. Olmaz elə. Bizə lazımdır bir qüvvətdən 1 dəfə istifadə. Onda necə tapasınız? Baxar sanki 37-dir. 2 üstü 6 götürsəm çox edir, 64. Deməli, necə götürməliyik? 2 üstü 5. Yəni, 32. Necə çatışmır 37 olsun? 5. 5-i də yazarsan, 4, üstə gəl, 1. Bunu yazdınız. İşin yəni biraz nisbətən fikirləşiləsi hissəsi budur. Bunu yazandan sonra çox sadəli tapmaq. Və bir şey deyim, əgər şübhələnsənsə ki, düz yazmışam, yoxsa düz yazmamışam, onu yoxlamaq üçün belə bir şey deyim. Əgər düz yazmışsansa, ən böyük qüvvət birinci durandı, görsün 2 üstü 5, hamısı ondan kiçikdir. Və bu azalan istiqamətdir olmaq. 5, 2, 0 görsən. Ən böyük qüvvət birincidir və azalan istiqamətdədir. Belədirsə, deməli, düz eləmişsin. Yaxşı. Və elə bir natural ədəd yoxdur ki, biz onu, ikin qüvvətlərinin cəmi kimi göstərə bilmirik. Yəni, sabah gəl deyə bilərsiniz ki, bir dənə ədəd var idi, mən onu göstərə bilməliyəm, göstərimdir, elə bir şey yoxdur, hamısı göstərir. Yaxşı? Bunu yazdıq. Növbəti addım nədir? Burada belə bir şey yazıram, 5, 4, 3, 2, 1, 0. Əslində biz bunu ürəyimizdə eləyəcəyik, sadəcə birinci dəfələ deyil, röfəyə yazıram. Röfəyə yazıram. Bu 5 addan çıxdı, ən böyüyün qüvvətidir. 5. Bu sıfırın, bu sıfırdan əlaqəsi yoxdur. Burada sıfır olmaya bilər. Yəni, ədəd 36 olsaydı, bu sıfır olmayacaq da burada. Yəni, sən hər zaman ən böyük qüvvətdən sıfıra kimi ürəyində addımı yazsan geriyə. 5, 4, 3, 2, 1, 0. Yox, yox, yox. Həmişə, nə yəsən? Böyükdən
sıfıra kimi, yəni deyirəm, buradakı sıfırdan əlaqəsi yoxdur. Buradakı sıfırın əlaqəsi. Addımlayanda nə edəsən? Əslində bu addımladığın şey nədir? 2-nin qüvvətləri, yəni sən 5, 4, 3, 2, 1, 0 deyəndə nəzərdə tutasan 2-5, 2-4, 2-3, 2-2, yəni bu formada gelirsin. Və addımlayarkən öz yazdığın yazılışa baxırsan, hansı qüvvəti görürsənsə 1 yazırsan, hansı qüvvəti görmürsənsə 0 yazırsan. İndi bax, 5 burada var mı? Var, 1. 4 burada var mı? 3 burada var mı? 2 burada var mı? Var. 1, vardırsa 1. Birinci qüvvət? Yoxdur. Sıfırıncı qüvvət? Var. Alındı mı eyni cavab? Al. Aydındır. Belə çıxır ki, məsələn, 205 olaraq. Nə? Yə, 12-200-də olsa. 6-dan başlayacağız. İndi bir dənə ədəd, məsələn. 2092 ədədi verilib. Tutalım ki, 2092-ni bölmək istəyən varsa, bölə bilər. Mən istəmirəm bölüm. 211. Böyükdür də bölmək üçün, həqiqətən də düzdür. Amma bu metoda görə neyəsən? Bax, 212 götürsən, 4096 edir, çoxdur. Neysə götürsən? 211. 211 götürdün, yəni 2048-ni yazmışsan artıq. Neçəsə çatışmır 92 olsun? 44-dür. 44-dün sizə nə yerləşdirər əmə? 205. 205-i sala bilərəm də 44-dün. İndi o 44-də 205-i yazdım. Necə çatmır? 12. 12-in də? 203. 202. İşi niyə edirəm? Fikirləşilməli olan hissəsi budur. Qalanı sadədir. İndi burada bəlkə də görsənmir bu nə qədər effektiv metoddur. İndi burada göstərəcəm. Bu dəfə bunu yazmıram. 5, 4, 3, 2, 1. Ürəyimdə gəlirəm. Bax. 11. 11-dən 0-a kimi getməliyəndə 11 10 9 8 7 6 5 4 3 2 1 0 Hamı başa düşdü məni inədiyim? Gördünüz nə qədər sürətlidir? Siz hansı istəyəsən başa düşməniz? Bax, 11-dən 0-a burada demirdim, böyükdən axıra kimi, 0-a kimi. Burada da 11 deyilib da, 11-dən 0-a kimi, indi bax görsən burada 0 yoxdur, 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 0-a kimi sən gedəsin. 11-ci qüvvətə görə 1, 10, 9, 8, 7, 6 yoxdur da bu yazılışda, hamısı 0-0 gəlir. 5-ci qüvvət var, 1, 4-cü qüvvət yoxdur, 0, 3-dən 2 yan-yanadır, görsən burada da 1-1, 1 və 0 yoxdur. Aydındır. Aydındır mı? İndi, mənim üçün 25 ədədini gətirin 2-liyə. Hər hansı bir metodla istifadə edə bilərsiniz, fərq etməz. Fərq etməz. Hər hansı bir metodla gətirin 2-liyə. Sonuncu metodu mən sizdən tələb edirəm. Ya, bax, görsünüz, 25-i vermişəm, deyirəm, hər hansı bir. Sonuncu metodu mən sizdən tələb edirəm və həm də xahiş edirəm, böyük ədəd veriləndə bununla edirəm. O, bölə-bölə getmək vaxt itkisidir. Gözdürmə? Bölə-bölə getmək vaxt itkisidir. Amma belə ədəd 20-30-40 civarındadırsa fərq etməz. Necə alındı? 11-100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 -
1 1 0 0 1 1 1 0 0 1 1 1 0 0 1 1 Tam aldı o zaman. Kimsə var mı deyir ki, mən ala bilmərəm. Çox var. Hamı aldı mı? Bu imtahanlarda ən çox istifadə olmalıdır. Sevinmə, 10-dan 2-liyə. Davam eləyə. Buranı silirəm. Hamı aldı da cavab.
Yazabilirsiniz ama sahibi yok. Yazabilirsiniz. Devam edelim. Devam edelim. Hansı formayla bağlayıp bu prosesin tersi. İkilikdə verir, onluqda istəyir. İkilikdə verir, onluqda istəyir. İkilikdə verir, onluqda istəyir. Məsələn, 1, 0, 1, 0, 1 ədəd mənə verilir. Mənə deyir ki, bunu gətir, onluqda göstər. Həmin əməliyyatın tərsi. Geri qaytar. Qaytarılma forması standartdır. Necədir? Biz ikilikdən 10-luğa da, 16-luğa da, həm 8-li düşmür, 8-liyə də eyni cür qayıdırıq. Nədir o? Bu verilmiş ədədi nömrəliyirəm arxadan. 0-dan başlayalım. 0, 1, 2, 3, 4. Verilmiş ədədi nömrəliyirəm sağ tərəfdən 0-dan başlayalım. Aydındır. Sonra neyim? Bərabər. Birinci bir vuraq. İkinin üstündə həmin o birinin üstündə nədir yalnız? Dörd yanında. Bir vuraq. İki üstü. Dörd. Bu biri məndən aldım. Nasıl biri? Bu biri. Bunu o buradan. Üstə gəl. Bundan sonra nə gəlir? Sıfır. Sıfır vuraq. İki üstü. Üç. Bir-bir gəlirsən bu tərəfə də. Sonra bir vuraq, iki üstü iki, sonra sıfır vuraq, iki üstü bir, sonra bir vuraq, iki üstü sıfır. Bərabərdir nəyə? Sıfırları atırsam, nə qalır? 16, 4 və 1. Cəmlədim? 21. Deməli, bu ədəd 21 imiş. Olmaz ki, olar. Amma belə yazılma səbəbi var da. Nədir o səbəb? Bu, ümumi açılışdır. Mən başa düşürəm ki, sıfırlar burada mənasızdır. Mən hətta başa düşürəm ki, bir vurar nədir, bir nəyə vururam ki, onsa eyni şeyləndir. Mən bilirəm ki, mənasız qalır. Amma bu, ümumi açılışdır. Mən sabah ikili yox, 16-lıqdan 10-luğa gələndə yenə nömrələyəcəm bunu. 2000 əvəzində 16 diyanacaq. Orada 1 olmayacaq, 3 olacaq, onda 3 vuraq yazacaq. Orada məna qazanacaq. Başa düşdün, o yazmış. Ümumi açılış belədir deyə yazmış. Düzdürsün, vərdiş eləyəndən sonra sıfırları yazma, heç 1 vuraq da yazmış. Vərdiş eləyəndən sonra. 16-lıqla da gəlmiş olmalıdır. Onda nədə baxdı, təhəlisən. Aydın oldu. Məsələn, indi bu ədədi də siz çevirin. 1, 0, 1, 1. Və heç 1, 0, 1, 1. Bu ədədi gətirin görək hansı ədəddir. O. 9. 10 deyil. 9 da deyil. 15 deyil. 15. 12, 11, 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 alanda mı da 11? 9 diyen var idi. Düzeldi o 11'e. 12 diyen 11'e düzeldi. Hanı da alındı 11 yoksa lötfeye yazım oldu. Alındı. Yazmıram da yanına göre. So, bu olur bizim ikiliyle bilmeli olduğumuz şeyler. Yani ikilikten 10'luğa ve 10'luğa 2'liğe. Bunu silirik 2'liği 16'lığa. Thank you.